Gələcəyimiz Rəcəb ayından asılıdır. Çünki Rəcəb ayı Ramazan ayına təsir edir. Şaban ayı, Rəcəb, Şaban, sonra mübarək Ramazan ayı. Rəcəb ayından çox şey asılıdır necə keçirməyimizdən. Qiyamət günü neçə müraciət var, biri də budur ki, Eynər Rəcəbiyyun, hanı Rəcəb ayının əhli? Çıxın cəmaatın içindən, gedin cənnətə. Rəcəb ayının öz əhli var, əhli var. Onu gözləyənlər, onu sevənlər, o ayda başqa cür ibadət edənlər, o ayda oruç tutanlar, Allaha yaxınlaşanlar, bir gün kim bu ayda oruç tutsa deyir Allah ondan razı olar, Allahın qəzəbi sönər, cəhənnəm qapılarından biri onun üzünə bağlanar və deyir bütün dünyanı qızıla tutub insana versələr, bu ayın bir gününün orucu o ilə heç müqayisə olunmaz. Dünya heç də, yəni heç müqayisə olunacaq bir şey deyil.